İki məsələ ilə bağlı da aksiyanı eləməkdə fikrimiz, məqsədimiz bu işin həlli yolunu tapmaqdır. Yəni bizə dediyim kimi artıq pullar ödənilir, külli miqdarda girovlarımızı saxlayıblar burada. Hələ ki, heç bir nəticə də vermir. Onun üçün də biz bu aksiyanı keçiririk. Bax, burdan sonra nə etmək fikriniz var? Planlarımız nədir? Bizim bu günləri, burada bugünkü imimiz, bizim burada toplaşmağımız, yəni sabahki gün üçün biz əvvəl Anar müəllimlə görüşmək istəyirdik. Biz axırda nəhayət ki, Anar müəllimlə görüşdük. Biz öz vəkilimlə görüşdüm və Anar müəllim öz işçiləri ilə bir yerdə. Anar müəllim belə bir üzə verdi ki, güya çox şeydən xəbəri yoxdur. Yəni biz belə başa düşdük. Çünki Anar müəllimin yanında verilən sualların heç birisinə cavab verilmədi, heç bir sənəddə təqdim olunmadı. Bu günlər bizim bura çıxmaqda məqsədimiz budur ki, biz əvvəla hörmətli cənab prezidentimizdən xahiş edirik bu məsələyə münasibət bildirsin. Ədliyyə naziri cənab Fikrət Məmmədovla xahiş edirik bu məsələyə fikir bildirsin. Milli Bankın idarə heyətinin sədrindən çox xahiş edirik bu məsələyə fikirlərini bildirsinlər. Maliyyə Bazarına Nəzarət Palatası bu məsələyə fikrin bildirsin. Çünki niyə? Bizdən qaldırdıqları iddianın heç bir adiyyəti yoxdur. Yəni tamamilə başqa sənədlər təqdim ediblər, tamamilə başqa sənədlər çıxardırlar üzə. Halbuki o sənədlərdən bizim xəbərimiz yoxdur. Heç bir imzası olmayan özlərindən kredit statusu düzəldiblər. Ümumiyyətlə, bunların çox problemləri var, çox motivasiyaları var ki, bu iş nəzarətə götürüləndə bunların hamısı üzə çıxacaq. Biz həftənin 3-cü günündən etibarən, yəni sabahları biz də Anar müəllimə belə deyək, ola bilsin ki, vaxtı olmuyor, ola bilsin işi çox olub bu məsələyə. Çünki özü şəxsən dedi ki, mən münasibət bildirəcəm, mən özüm qərarımı verəcəm, görüşəcəyik. Ondan sonra da 2 dəfə gəlmişəm. Anar müəllim qəbul eləməyib. İndi sabaha qədər biz gözləyirik, sabahdan sonra artıq bizim gözləmək imkanımız yoxdur. Biz hər gün yığışacağıq, burada yığışacağıq, hansı filaldan pul götürmüşüksə onun qarşısında da yığışacağıq. Biz haqqımızı tələb edəcəyik. Bizim əsas məqsədimiz budur ki, bu iş qanunu, adiyyəti üzrə bu iş, bu məsələ öz əlini tapsın. Çünki davamlı aksiyalar deyirsiniz. Yəni, davamlı aksiyalar keçirilir. Müsaadə edin, Rönümərim. Sahiblər kimi, mütəmadi olaraq artıq uzun illərdir bu bankdan əməkdaşlıq edirsiniz. Və belə deyək, siz müdiriyyətlə, Anar müəllimlə danışmışsınız, vəziyyəti başa salmışsınız. Ancaq o buna necə reaksiya verir? Çünki bunun xəbəri olmadan belə bir əməliyyatlar həyata keçə bilərmi? Ən azından öz bankın daxilində olan proseslərdir. Belə deyək, biz Anar müəllimə görüşdə soruşduğumuz sənədləri, hansında ki, tələb elədiyimiz sənədlərini heç birisini Anar müəllimin yanında bizə təqdim edə bilmədilər. Yəni, mən belə başa düşdüm ki, Anar müəllimin bəzi şeylərdən xəbəri var, bəzi şeylərdən xəbəri yoxdur. Məsələn, nədən xəbəri olduğunu hiss etdiniz? Yəni, belə deyək ki, Anar müəllimə belə yəni, məlumat çatdırıblar ki, borcu var, gəlir burada səs-küy salır, bir müştəri ki. Amma yəni bu borcu təsdiqləyən bir sənədi ortaya bir sənət çıxartdılar yoxdur, mı? Yox, heç bir sənəd yoxdur. Ümumiyyətlə, məhkəmədə gedən işin bizə bir adiyyəti yoxdur. Ümumiyyətlə, konkret o hansındakı məhkəmədə iddia qaldırdılar ki, bu köçürmə hesablarından mən güya pul götürmüşəm. Halbuki, köçürmə tamam başqa bir şeydir. Mənim qol çəkib götürdüyüm tamam başqa bir hesabdır və ödədiyim də tamam başqa bir hesabdır. Yəni, ümumiyyətlə, bu bizim aramızda olan problemi demir, amma indiyə qədər işlədiyimiz bütün kreditlər, yəni 2007-ci ildən bəri, 2006-dan mənim üçün, 2007-ci ildən bəri, 2008-ci ildən bəri bütün deməli kreditlər tamamilə başqa hesablara verilib. Mən tamamilə başqa hesablardan götürmüşəm və tamamilə başqa hesablara pul ödəmişəm.
bu sənət, bu makinatçı bunların öz işləridir. Bu bizi bir o qədər də maraqlandırmır, nə işlə məşğul olurlar, nə edirlər. Əsas odur ki, məhkəmədə gedən işin bizə bir aidiyyəti yoxdur. Bizim küllü miqdarda burada əmlaklarımızı saxlayıblar, yəni dəyəri küllü miqdarda olan, hansında ki, biz başqa bir banklardan yararlana bilərik, ondan istifadə edə bilmirik. Və küllü miqdarda da pul ödənişləri olur. Siz bir bu bankla müştərək əlaqə qurmusunuz, yoxsa başqa banklarla da? Başqa banklarla da. Nasibət, əlaqələr sahib kredit statusunda hamısı var, başqa kredit təşkilatları ilə də işləmişik. Onlarla da bu problem yaşanır? Heç bir problem yaşanmıyor. Bizim iki bankla problemimiz var. Biri Yap Kredi Bankı, biri Access Bank. Yəni Yap Kredi Bankdan da güya biz 2 milyon 451 min manat pul götürmüşük, halbuki o pulları biz götürməmişik. Onu təsdiq edən sənət var? Heç bir sənət yoxdur. Sadəcə olaraq əsas elə bizim yəni narahatçılığımız ondandır ki, yəni biz götürmədiyimiz pullar, biz imzalamadığımız sənədlərə görə, nəyə görə biz məhkəmələrə gedib gəlməliyik və yaxud mən işimi gücümü atıb bu işlə məşğul olmalıyam. Bizim məqsədimiz, fikrimiz budur ki, xahişimiz budur ki, Cənab Prezident şəxsən. Cənab Prezidentdən bizim xahişimiz. Bəli, bəli, bu işə. Çünki bunlar yubadırlar. Yubadırlar. Hər dəfə ayrı-ayrı vədlər, sadəcə olaraq vaxt tutmaq istəyirlər. Məqsədləri nədir bu vaxt tutmağa, yəni onu bilmirik ki, yəni bu vaxt tutmaqla bunun axırı necə olacaq? Yəni bizim də öcə gözləmək imkanımız yoxdur artıq, biz gözləyə bilməyəcəyik. Sabahki gün üçün bu məsələ ilə bağlı, bu özləri eşitsinlər və eşidən adiyyəti, nədir, orqanlar, dövlət orqanlarından, yenə deyirəm, Hədiyyə Nazirinin, Fikrət Məmmədovun şəxsən özünün bu məsələyə diqqət yetirməyini istəyirik. Milli Bankın idarəyyətinin sədri. Müraciətlər etmişsiniz mi? Bəli, hər yerə müraciətlər etmişik. İş məhkəmədə gedir, adiyyəti üzrə baxılır. Amma iş adiyyətsiz olmağın biz sübut eləmək istəyirik ki, bu işin bizə bir adiyyəti yoxdur. Yəni məhkəməyə bunların ümumiyyətlə heç Qubadlı rayon məhkəməsində qətnamə çıxırdı ki, güya bizim borcumuz var, belə bir qətnamə çıxır. Halbuki o qətnaməyə bizim bir heç bir adiyyətimiz yoxdur. Heç o məhkəmədə biz iştirak eləməmişik, heç bir zamin orada olmayıb, heç bir gürov qoyan orada olmayıb, iştirak eləməyib, heç bir iştiraksız, yəni bu məsələni dəvət olmayıb, yəni qətnamə çıxıb.